Salam, Hüquq İşində verilişinin növbəti buraxılışında xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz Azərbaycanda qeyri-hökumət təşkilatları haqqında qanunvericilik, xarici donorların qrant vermək hüququ əldə etməsi haqqında qaydalar və qrantların qeydiyyatı qaydaları ilə bağlı məsələni müzakirə edəcəyik. Verilişimizin qonağı Hüquq və İnkişaf İctimai Birliyinin sədri Hafiz Həsənovdur. Hoş gəlmişsiniz, Hafiz bəy. Sağ olun, təşəkkür edirəm. Hafiz bəy, artıq yeni qaydalar qüvvəyə minib və qaydaların qəbulundan sonra ötən müddət ərzində vəziyyət necədir? Hansı dəyişikliklər var və bu qaydalardan istifadə edilibmi? Təbii ki, Azərbaycan Respublikası Prezidentinin 21 oktyabr 2016-cı ildə fərmanı ilə deməli, qrantların qeydiyyat qaydalarında bir pəncərə sistemi tətbiq olundu. Bu, həm qrantların qeydiyyatının, həm də xarici donorlar tərəfindən qrant hüququnun əldə edilməsində bir pəncərə sisteminin tətbiqini nəzərdə tuturdu. Bu fərmandan sonra artıq 11 yanvar deməli 2017-ci il tarixdə qrant müqavilələrinin qərarlarının qeydə alınma qaydası və xarici donorların qrant vermə hüququ əldə etmə qaydasında müəyyən dəyişikliklər edildi. Hesab edirəm ki, burada çox mühüm dəyişikliklər oldu əvvəlki formalara baxanda və bu dəyişikliklər nəticəsində bugünkü real vəziyyət bundan ibarətdir. Deməli, qrant müqaviləsi bağlandıqdan sonra, yaxud da qrantla bağlı qərar qəbul edildikdən sonra, deməli, 30 gün müddətində həmin müqavilə Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin qeydiyyat və notariat baş idarəsinə təqdim edilir və bu təqdim olunduqda, yəni təqdim olunarkən, deməli, Ədliyyə Nazirliyinin internet səhifəsində vahid forma qoyulubdur. Bu forma, deməli, bu qrantların qeydiyyat qaydasına uyğun olaraq Nazirlər Kabineti tərəfindən vahid formada müəyyən olunub, ərizə forması. Bu ərizə forması doldurulur və ərizəyə deməli, əlavə olunan sənədlər nələrdir? Deməli, bir imzalanmış tərəflərin imzaladığı qrant müqaviləsinin surəti, tərəflərin imzaladığı, belə deyək, qrant müqaviləsi üzrə həyata keçiriləcək layihənin surəti və əgər qrant müqaviləsi xarici dildə tərtib olunubsa, həmin qrant müqaviləsinin Azərbaycan dilinə tərcüməsi. Burada mən qeyd edeyim ki, əvvəl qaydalarda tələb olunurdu ki, bu notariat qaydada təsdiq olunmalıdır bu tərcümə. İndi bu belə bir notariat qaydada tərcüməsi tələb olunmur. İkinci, başqa bir hal, əgər bu müqavilə xaricdə, yəni bu sənədlər xaricdə, xarici ölkədə tərtib olunubsa, bu halda artıq həmin sənədlərin legallaşdırılması yaxud da apostil edilməsi tələb olunur. Əgər bununla yanaşı qrant bağlayan şəxs təşkilatın rəhbəri deyilsə, başqa şəxs tərəfindən imzalanmışdırsa, belə halda təbii ki, onun səlahiyyətlərini təsdiq edən etibarnamə tələb olunur. Yəni, bu sənədlərlə yanaşı, mən onu da qeyd edeyim ki, həm də əgər xarici donorla qrant müqaviləsi bağlanmışdırsa, deməli, həmin xarici donorun adından, belə deyək də, qanun nəzərdə tutur ki, resipient də o qrant vermə hüququnun əldə edilməsi ilə bağlı ərizə ilə müraciət edə bilər. Yenə də, deməli, Ədliyyə Nazirliyinin internet səhifəsində vahid formada tərtib olunmuş, yenə Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq olunmuş ərizə forması doldurulur. Bu ərizə, deməli, xarici donorun qrant əldə etmə hüququ ilə bağlı ərizədir və bu, burada təbii ki, qrantın maliyyə iqtisadi cəhətdən əsaslandırılması ilə bağlı məsələ qeyd olunur. O qədər çətin bir proses deyil və bu ərzanın doldurulması da sadəcə resipient tərəfindən həyata keçirilir. Və bu ərzə də qrant ərzəsinə, yəni qrantın qeydiyyatı ilə bağlı müraciət ərzəsinə və ona əlavə olunaraq təqdim olunur, deməli, Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin qeydiyyat və notariat baş idarəsində. Qeydiyyat və notariat baş idarəsi ərzə təqdim olunduqdan səhərsi gün, belə deyək də, bir gün ərzində, növbəti gün ərzində deməli, qrant müqaviləsini və bir də bu qrantın maliyyə məqsədinə müvafiqliyi dairədə ərzəni deməli, Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə göndərir. Bu ərzəni göndərməzdən qabaq o qeydiyyat idarəsi həmçinin deməli, burada iki məsələni aydınlaşdırır ki, təqdim olunan sənədlər tamdırmı, hansı ki, qanuna nəzərdə tutulan sənədlərdir və ikinci bir məsələ də bu qrant müqaviləsi qrant haqqında qanunda nəzərdə tutulan yerli yaxud da xarici donor tərəfindən ayrılıb. Qrant haqqında qanunun 2-ci maddəsinin 5-ci hissəsində
xarici donorların dairəsi göstərilir. Eyni məsələ, deməli, xarici donorlardan donorların qrant əldə etmə hüququ ilə bağlı qaydalarda da verilir. Yəni, bunlar müəyyənləşəndən sonra göndərir Maliyyə Nazirliyinə. Maliyyə Nazirliyi, deməli, bu sənədi, araşdırmanı 7 gün müddətində, yəni qanunla araşdırmalıdır və qaydaların tələblərinə görə, əgər əlavə araşdırma tələb olunursa, bu halda müddət daha 7 gün müddətinə uzadıla bilər və bundan sonra ya qrantın məqsədə müvafiqliyi haqqında müsbət rəy verir, ya da qrantın deməli, məqsədə müvafiqliyi haqqı barədə rəyin verilməsindən imtina edir. Maliyyə Nazirliyi hansı halda bax bu imtinanı eləyə bilər? Bax burada da bu məsələlər göstərilir. Birincisi, deməli, qrantın yönəldiyi sahə, sahə üzrə ehtiyaclar dövlət tərəfindən ödənilərsə, yəni Maliyyə Nazirliyi hesab eləyir ki, bu sahədə dövlət kifayət qədər maliyyə imkanlarına malikdir və maliyyələşdirilir və bu burada ehtiyaclara təqdim olunan qrant müqaviləsi üzrə, layihəsi üzrə ehtiyaclara, sahə üzrə ehtiyac yoxdur. İkinci halda qrantın maliyyə-iqtisadi məqsədə müvafiqliyi konkret, dəqiq əsaslandırılmadıqda. Bu proseslərdən sonra. Bundan sonraki mərhələdə... Hər hansı bir subyektin münasibətlərə yol açır? Mən ora gələcəm, əvvəl prosesi tam qeyd edeyim nələr gəlir, ancaq çatan çatmayan nələr var bu tərəflərində qeyd edəyərik məsələnin. Və bundan sonra yəni artıq müsbət rəy verildikdə, artıq qeydiyyat orqanı tərəfindən, yəni Ədliyyə Nazirliyinin qeydiyyat və notariat baş idarəsi tərəfindən qrant müqaviləsinin qeydiyyat prosesi başlayır. Və bu proses, deməli, qanunla 15 gün müddət nəzərdə tutulur. Yəni 15 gün müddətində qrantın qeydə alınma prosesi gedir və qeyd edim ki, qanunda nəzərdə tutulan bu 15 günlük müddət Maliyyə Nazirliyi tərəfindən müsbət rəyin daxil olduğu gündən hesab olunur ki, qeydiyyat artıq bu vaxtdan proses başlayır. Yenə burada da əlavə araşdırmalar tələb olunarsa, daha 15 gün müddətin uzadılmasına imkan var və bu halda da artıq qeydiyyat orqanı qrant müqaviləsi üzrə qanunla müəyyən olunmuş konkret araşdırmalara başlayır. Və bu araşdırmalar üzrə, yəni tələb olunan sənədlər, qaydalarda nəzərdə tutulan sənədlərə, qaydalara uyğundur, tələblərə uyğundursa, deməli, qrant qeydə alınır. Əgər qeydə alma, deməli, sənədlər çatışmadıqda, nəzərdə tutulan qaydada olmadıqda, araşdırmaya təqdim olunan sənədlər qanunvericiliyin və qaydalarda tələb olunan tələblərə uyğun olmadıqda, deməli, qrant müqaviləsinin qeydatından imtina edir. Əgər müsbət rəy verilmirsə Maliyyə Nazirliyi tərəfindən, artıq qeydiyyat orqanı 3 gün müddətində artıq həmin müraciət edən resipiyentə bu barədə məlumat verir və təbii ki, müraciət edən hüquqi şəxs, yaxud da fiziki şəxs həmin müqaviləni geri götürür. Yəni, proses ümumən bu qaydada müəyyənləşir. İndiyə qədər sizdə məlumat var, bu prosesdən istifadə edənlər olub, yəni bu şəkildə qeydiyyat alınan qrant müqavilələri var, yoxsa? Əslində, mənim məlumatıma görə bir sıra müəyyən qrantlar qeydə alınıb, yəni bu əsasda. Konkret olaraq bildiyim qədər Yaponiya səfirliyi tərəfindən, yəni, sırf belə deyək də, iqtisadi xarakterli layihələr olub ki, hansı ki, əvvəldə Yaponiya səfirliyi birbaş, təbii ki, bu məsələlərlə bağlı qrantlar verirdi. Bu tipli layihələrin maliyyələşdirilməsinə dair qrant müqavilələri qeydə alınıb. Yəni, burada ciddi problem olmayıb. Mən bir şey dediyim ki, ancaq indiki halda mən hesab eləmirəm ki, bugün bu qaydalar, mövcud qaydalar, mövcud vəziyyət qrant müqaviləsinin qeydiyyatı ilə bağlı problemləri aradan qaldıra bilər. Çünki həm maliyyə-iqtisadi, qrantın maliyyə-iqtisadi məqsədə müvafiqliyinə dair rəyin verilməsində, həm də deməli, qrant müqaviləsinin qeydə alınması ilə bağlı araşdırılmalarda mücərrəd xarakter daşıyan subyekti mülahizələrə imkan yarada bilən məqamlar çoxdur. Nələrdir bu? Məsələ, Maliyyə Nazirliyi tərəfindən qrantın maliyyə-iqtisadi məqsədə müvafiqliyinə dair hansı hallarda imtina oluna bilər? O norma özü, belə deyək də, ümumidir. Çox subyektiv xarakter, mücərrəd xarakter daşıyır. Yəni, qrantın yönəldiyi sahənin ehtiyaclarının dövlət tərəfindən ödənilməsi. Yəni, bunu istənilən qaydada şərh eləmək olar. Məsələn, mən hüquqşünas kimi bu imkandan istifadə edib rəy vermərəm, tutaq, deyərəm, taparam, hansısa subyektiv mülahizələrlə taparam. Yaxud da ki, qrantın məqsədə müvafiqliyi ciddi əsaslandırılmadıqdır.
düzgün geniş, konkret əsaslandırılmadı. Bu da nələrdən ibarətdir, nələr var orada. Bax, bu məsələlərdə də aydınlaşdırma getmir. Gəldi ikinci mərhələ, qrantın qeydə alınma prosesində Ədliyyə Nazirliyi tərəfindən nələr yoxlanır? İndi baxın, məsələ, təqdim olunmuş sənədlərin müqavilələrlə həyata keçirilməsi nəzərdə tutulan tədbirlərin Azərbaycan Respublikasının qanunlarına, resipientin nizamnaməsinə, o cümlədən müqavilənin şərtlərinin qrant anlayışına uyğunluğu. Baxırsınızmı? Çox ümumi, yəni bu tədbirlər Azərbaycanın qanununa uyğun olmalıdır, resipientin nizamnaməsinə, qrant alanın nizamnaməsinə uyğun olmalıdır, müqavilənin şərtlərinə uyğun olmalıdır. Yəni bu şərtlər, yəni bunlar həm də deməli qrant anlayışına uyğun olmalıdır. Bu nə təsəvvür, qrant anlayışına uyğundur. Mən başa düşürəm, burada bəlkə də nəzərdə tutulur ki, müəyyən mənada ki, qrant əvəzsiz verilir. Bəzən müqavilələrdə onun geri qaytarılması ilə bağlı iddialar olur ki, öhdəliklər icra olunmadan o geri qaytarılma məsələsi qoyula bilər. Ancaq bu da belə hallarda iki tərəf arasında bu məsələ, yəni resipientlə donor arasında məhkəmə mübahisəsi ola bilər. Yəni bu artıq qeydiyyat orqanının qrantın bağlanma ilə bağlı məsələ olmur. Başqa bir məsələ, müqaviləni imzalamış şəxsin səlahiyyətlərə malik olunması. Yəni, burada da məqamlar ondan irəli gəlir ki, bəzən hüquqi şəxslərin dövlət reyestri üçün bəzən o hüquqi şəxsin, o qeyri-hökumət təşkilatının sədrinin yenidən seçilməsi ilə bağlı reyestrdə qeydə alınmayıbsa bu fakt, deməli, onun hüquqi qüvvəsi yoxdur. Bunu başa düşürük. Sonra təsis edilmiş sənədlərdə göstərilmiş məlumatların düzgünlüyü. Layihənin həyata keçirdiyi dövrdə qrant vəsaitlərinin təyinatının dəyişdirilməsi, qrant hesabına əldə edilən dəyərlərin satılıb pula çevrilməsi, bu məsələlərin müqavilədə nəzərdə tutulmaması ilə bağlı məsələ ki, burada razılıq varmı? Müqavilənin müddalarının aydın ifadə olunmaması, fikir verirsiniz, müqavilənin müddalarının aydın ifadə olunmaması və həyata keçirilməsi, nəzərdə tutulan tədbirlərin dəqiq göstərilməməsi, və Maliyyə Nazirliyinə hesabatın təqdim edilməməsi ilə bağlı məsələlər. Kifayət qədər geniş imkanlar verir, yəni qeydiyyat orqanına qrantın qeydə alınmaması ilə bağlı. Bax, hesab edirəm ki, həm qrantın məqsədə müvafiqliyinə dair rəyin verilməsi üçün, həm də qrantın qeydə alınması üçün hər iki mərhələdə deməli, qeydiyyat orqanı üçün, rəyi verən orqan üçün, subyektiv mülahizələr üçün deməli, geniş imkanlar nəzərdə tutulub və bu da nəticə itibarilə ona gətirib çıxara bilər ki, arzu olunan donorlardan yaxud da arzu olunan resipientlərdən alınan müqavilələr qeydə alınsın, arzu olunmayanlardan qeydə alınmasın. Yəni, bu imkanlar ikili bir belə deyək, yanaşma ola bilər. Bir şey də deyim ki, Xalid bəy, burada o da nəzərdə tutulur ki, başqa bir problem də var ki, məsələ, tutaq ki, bax, bu qaydalar tam imkan verirdi, qanunvericilikdə dəyişikliklər olunacaq. Bizim bir ciddi problemlərimiz də var ki, deməli, qrant haqqında qanunda göstərilir ki, Azərbaycandakı qeyri-hökumət təşkilatları yalnız xarici hüquqi şəxslərin Azərbaycanda qeydiyyatdan keçmiş filial nümayəndəliklərindən qrant ala bilər. Başa düşürsünüz, bu deməkdir ki, nə səfirliklərdən, nə beynəlxalq təşkilatlardan, nə ölkədən kənarda fəaliyyət göstərən xarici donorlardan qrant alma məsələlərində problem yaradır. Yəni, ciddi məsələlərdən biri də budur. Bildiyim qədər indiki halda bu proseslərin aradan qaldırılmasının bir variantı da ola bilər ki, siz Yaponiya səfirinin nümunəsində, mən güman edirəm ki, dövlətlər arası bir müqavilə var. İndi bizdə, konstitusiyamızda belə bir hal da var ki, hökumətlər arası müqavilə, qanuna zidd olsa belə bir müqavilə varsa, bu müqavilənin şərtlərində məsələlər tənzimlənirsə, onun qanunun bir qədər üstünlüyü, yəni qanuna zidd belə deyək, müqavilələrin hüquqi qüvvəsinin üstünlüyü məsələsi var. Ola bilər belə bir müqavilə var. Hesab edirəm ki, bəlkə də gələcəkdə bununla bağlı məsələlər aydınlaşdırılır. Ancaq qanun həm başqa bir məsələyə də imkan verir ki, qrant müqaviləsi göstərilir ki, əgər qrant müqaviləsində nəzərdə tutulan fəaliyyətlər, xidmətlərin göstərilməsi, işlərin görülməsi nəzərdə tutursa, həmin müqavilə deməli, xidmət müqaviləsi kimi də qeydə alına bilər. Bax, bunun özündə də xeyli mücərrətli, düzdür. Belə baxanda niyyət ümumi səmimi görünür. Ancaq qrant müqaviləsinin xidmət müqaviləsi kimi qeydə alınma məsələsi. Ümumilikə gəldik deyəsiniz, qrant müqaviləsidir, xidmət müqaviləsidir, bu podrat müqaviləsinin bir formasıdır. Yəni, orada da işlər görünməsi, xidmətlərin göstərilməsi nəzərdə tutulur, burada da. Yəni, bax, belə qarışıq bir məqam var və hesab edirəm ki, bizim qanunvericilikdə, yəni qeyri-hökumət təşkilatlarına dair qanunvericilikdə düzdür, müəyyən müsbət meyillər müşahidə olunsa da, bütövlükdə problem həll olunmuyor. Mən hesab edirəm ki, köklü şəkildə qrant haqqında qanunda, qeyri-hökumət təşkilatlar, ictimai birliklər, fondlar haqqında qanunda
Həmçinin digər qanunverici, hüquq şəxslərinin dövlət qeydiyyat və dövlət rejestri haqqında və deməli inzibati xətalar məsələsində geniş bir, yəni dəyişikliklərin edilməsinə ehtiyac var. O vurğuladığınız xidmət müqavilələri də bu halda qeydiyyat alınmalıdır mı? Bəli, indi xidmət müqavilələri xarakter var. Xidmət müqavilələri də ayrıca qaydalar var. Xidmət müqavilələrinin qeyd alınması qaydaları. Sadəcə eynən Ədliyyə Nazirliyində qrant müqavilələri hansı qaydada qeydə alınırsa, o qaydada da xidmət müqavilələri qeydə alınır. Yalnız burada istisna hal odur ki, sadəcə xidmət müqavilələri üçün, yəni o xidmət müqaviləsi bağlayan donor xarici olduqda onun belə bir hüquq əldə etməsi nəzərdə qanun tələb eləmir ki, belə bir hüquq əldə etsin. Yaxud da bu Azərbaycanda fəaliyyət göstərsin, yaxud Azərbaycandan kənarda. Ancaq burada artıq bu qeydiyyatın sahibkarlıq fəaliyyəti kimi bir fəaliyyətidir və bu da müəyyən vergilərin ödənilməsini gətirib çıxarır. Bəzən donorlar buna razı olmur. Yəni xarakterincə o kommersiya xarakterli bir məsələdir. Bu qeyri-kommersiya xarakterli bir məsələdir. Ona görə mən deyirəm ki, yanaşmaq bölükdə qeyri-hökumət təşkilatlarına münasibətdə çox geniş olmalıdır və qanunvericilikdə əsaslı islahatlar getməlidir. Məsələn, son vaxtlar, son dəyişikliklərdə deməli bildirişin forması dəyişdi. Niyə də ləğv elədilər orada müvahid forma müəyyən olmuşdu. Xidmət müqavilələri üçün ayrıca bildiriş idi, qrant müqaviləsi üçün ayrıca. Bu halda həmin formalar ləğv olundu, sadəcə bir bildirişdi. Niyə görə? Çünki sabah həmin qrant müqaviləsini xidmət müqaviləsi kimi qeydə alınsın və ümumi qaydada, bildiriş ümumi qaydada verilir. Xidmət müqaviləsi üçün də ümumi qrant müqaviləsi üçün. Yəni o bildirişin formasının ləğv edilməsi də məhz bundan irəli gəlir. Məsələn, bu ilin martına qədər geniş müzakirələr aparılırdı qanunvericilikdə dəyişikliklərlə bağlı bu sahədə. Amma son vaxtlar mənə elə gəlir bu müzakirələr biraz səngiyib. Yəni limit artıq bitib, bura qədər idi hökumətin istintaqlara getməsi, yoxsa davam etdirilə bilər? Mənə elə gəlir ki, təbii əvvəlki vaxtlarda bəlkə də bu mədən sənayesində şəffaflıq təşkilatı ilə bağlı hökumətin müəyyən addımlar atması bəlkə də yəni bu proseslərdə daha fəal, daha çevik olması ilə şərtlənirdi. Ancaq indiki halda təbii mən sizlə tam razıyam. Proses deməzdim dayanıb, ancaq proses nələr müşahidə olunur getmir. Ancaq qeyri-hökumət təşkilatlarında belə müzakirələr gedir, təkliflər verilir. Hazırda bir sıra təşkilatlar tərəfindən bu tipli layihələr həyata keçirilir, yeni təkliflər hazırlanır və mən güman edirəm gələcəkdə ola bilər ki, bu yəni prosesin hesab eləmirəm ki, proses başa çatıb. Mən güman edirəm ki, hökumət istəsə də, istəməsə də bu proses gedəcək və nəticə etibarilə, yəni tez qeyri-hökumət təşkilatları sahəsində qanunvericilə çox ciddi hüquqi və praktik islahatların aparılmasını yəni məcbur olacaq buna getməyə. Yəni bu zamanın tələbidir bu. Bu artıq bu tələblərdən kənara çıxmaq olmaz. Mənə deyir ki, hökumətin istəyib istəməsindən asılı olaraq bu proses reallaşacaq. Ona görə nə qədər bu proses tez olsa, hökumətin də yəni xeyrinə olar, dövlətin də imicinə yaxşı olar. Və qeyri-hökumət təşkilatları da daha problemlərdən danışmaz. Hafız bəy, indiki qaydalarla mövcud bayaq sadaladığınız prosedurları keçməklə dediniz ki, qrant müqavilələri qeydə alınacaq. Amma qanunvericilik dəyişməsə, qarşıdakı aylarda qeyri-hökumət təşkilatlarının durumu sizcə necə olacaq? Ötən illərlə müqayisədə irəliləyişləri biz müşahidə edə biləcəyik, yoxsa vəziyyət daha da pisləşəcək? Mənə elə gəlir ki, mən indiki vəziyyəti 2014-cü ilin hüquqi və praktik vəziyyəti ilə də müqayisə edə bilməzdim. Yəni eləməzdim, çünki 2014-də baxanda indiki proseslər xeyli dərəcədə fərqlidir. Ancaq bu o demək deyil ki, tutaq ki, qeyri-hökumət təşkilatları indi tam olaraq problemlər həll olunub gedib. Mən çıxışımın əvvəlində də dedim, yəni çıxış eləyərkən də qeyd elədim ki, bütövlükdə qeyri-hökumət təşkilatları haqqında qaydalarla bağlı yox, qanunlarda ciddi və əsaslı dəyişikliklərin aparılması zəruridir. Yəni elə məsələlər var ki, onun qanunu dəyişmədən bu məsələləri eləmək olmaz. Yəni bu sırf yenə gəlirəm, qrant haqqında qanunda, qeyri-hökumət təşkilatları haqqında qanunda, hüquqi şəxslərin dövlət qeydiyyatı, dövlət rejestri haqqında qanunda və inzibati xətalar məsələsində çox geniş dəyişikliklərin aparılmasını, yəni gətirib çıxaran bir proses olmadı. Yəni qanunu dəyişmədən qeyri-hökumət təşkilatlarının problemlərini həll etmək mümkünsüzdür. Bunun üçün yol qanundan keçir. Qanunlu qaydalardan yox, Nazirlər Kabinetinin qərarlarından yox, qanunlardan getməli bu proses, oradan başlamalıdır. Ancaq indiki halda da mənə elə gəlir ki, bu gün qeyri-hökumət təşkilatlarının bir növ belə deyək də qrantlarla bağlı, qrant müqavilələrlə bağlı işləməyi
legal olaraq, hüquqi olaraq həm də bir növ icazəli bir vəziyyətə gətirib çıxarıb da. Yəni, belə deyək də, sırf hamı üçün eyni imkanlar, eyni şərait, bərabər imkanlar yox. Sadəcə, hüquqi baza elə formaya gətirilib ki, qeyri-hökumət təşkilatlarının maliyyələşməsi, qrant müqavilələrinin bağlanması, fəaliyyəti ilə bağlı məsələ bir növ icazəli xarakterə gətirib çıxarıb. Ancaq 2014-cü ildə heç icazəli fəaliyyət də yox idi. Və yəni, icazəli fəaliyyət də yəni, ölkədə qeyri-hökumət təşkilatlarının inkişafı üçün yaxşı bir şey vəd eləməyəcək. Yenə o fikrə qayıdıram ki, bütövlükdə hüquqi və real qeyri-hökumət təşkilatlarının fəaliyyəti üçün əlverişli hüquqi mühit siyasi şərait yaranmalıdır. Həsbə, qanunvericilikdə aparılan dəyişikliklər zamanı hökumətin özünə məxsus arqumentləri var idi. Bu qanunun dəyişiklikləri zəruri edən amillərlə bağlı. Artıq 3 ilə yaxın vaxt keçir və bu müddətdə bu 3 il Azərbaycan cəmiyyəti, Azərbaycan dövlətçiliyi və qeyri-hökumət təşkilatları üçün ümumən itirdiklərimiz nədən ibarət oldu, qazandıqlarımız nədən ibarət oldu? Mən həm heç vaxt o fikrinə razılaşmamışam ki, qeyri-hökumət təşkilatları ilə bağlı gətirilən arqumentlər, şəffaflıqla bağlı məsələ, təhlükəsizliklə bağlı məsələlər var. Bəzən qeyri-hökumət təşkilatlarının fəaliyyətində məsələlər var. Düzdür, bəzi qeyri-hökumət təşkilatlarının fəaliyyətində müəyyən neqativ münasibətlər ola bilər. Ancaq bu ümumilikdə, bütövlükdə qeyri-hökumət təşkilatı üçüncü sektor üçün yəni problemə çevrilməməlidir. Yəni üçüncü sektor üçün əks arqument kimi istifadə olunmamalıdır. Konkret fəaliyyət var, qanunvericilik var, maliyyə məsələlərinə riayət olunmamışdırsa, pozuntular var idisə, konkret adamlar üçün bunu tətbiq eləmək, konkret qeyri-hökumət təşkilatları üçün tətbiq eləmək lazımdır. Ancaq aparılan proseslər tam yanlış bir istiqamətdə getdi və bugünkü proseslər, nəticələr göstərdi ki, əslində bu siyasət belə yanlış bir siyasət olub və bundan ucuzdan daha çox hökumət oldu, dövlətin nüfuzu oldu və son olaraq da müəyyən olundu ki, əslində elə dövlətin təhlükəsizliyi ilə bağlı məsələləri, yaxud da şəffaflıqla bağlı məsələləri daha çox qeyri-hökumət təşkilatlarında yox, digər yerlərdə axtarmaq lazımdır və bugün baş verən proseslər göstərir ki, əslində bu elə təhlükəsizlik və maliyyə məsələləri ilə bağlı məsələlər məhz üçüncü sektorun kənarda baş verən proseslər. Mən hesab edirəm ki, yanaşma, strategiya düzgün deyildi. Nəticə etibarilə, yəni zərər çəkən dövlət oldu, hökumət oldu, dövlətin nüfuzu oldu, imici oldu və müstəqil qeyri-hökumət təşkilatları oldu, hansı ki, normal ölkədə fəaliyyətini həyata keçirirdi. Ona görə də hesab edirəm ki, bax, bu siyasəti elə qanunvericiliyin təkmilləşdirilməsindən, əsaslı islahatların aparılmasından başlamaq lazım. Ötən illərdə bizim qeyri-hökumət təşkilatlarının bir problemləri də regionlarda tədbirlərin keçirilməsi ilə bağlı idi. Düzdür, müəyyən dövrlər Bakı şəhərində də müşahidə olundu, amma həmişə regionlarda bu problem aktual olub. Bugün necədir vəziyyət? Bu sahədə dəyişikliklər var? Düzdür, regionlarda tədbirlərin keçirilməsində ciddi problemlər müşahidə olunmur. Ancaq bu da var ki, mən dedim ki, bir növ qeyri-hökumət təşkilatlarının fəaliyyətində bir icazəli mühit yaranıb, icazəli bir xarakter yaranıb. Bu məsələdə də bir icazəli hal var. Yəni, müraciət olunmalıdır administrasiya, prezident administrasiyasından sonra yerli icra hakimiyyətlərinə, bəzən yerli icra hakimiyyətləri tərəfindən düzgün başa düşülməsilə, bu xeyli vaxt aparır, bəzən aydınlaşdırmaq olmur, tam ki, fikrin nədir, nələr eləmək istəyirsən bu dövlətin, cəmiyyətin xeyrinə bir proseslərdir, daha çox yerli hakimiyyət orqanları ilə bağlı. Həm də böyük vaxt aparan bir prosesdir. Mən deyək ki, bu praktikanın da əl çəkmək lazımdır, bəlkə əvvəlki qaydada. Mən tədbir keçirəmsə, qardaş, o mühiti artıq müəyyən eləmişəm layihə yazanda, müqavilə bağlayanda ki, bu kimlər üçündür, harada keçirəcəm, necə keçirəcəm. Bax, ona görə bəlkə də bax, bu məsələləri də icazəli, tədbirlərin, fəaliyyətlərin həyata keçirilməsində bu icazəli bir sistemi, bunu da aradan qaldırmaq lazımdır. İnsan müraciət eləsin, konkret kimlə, harada, nə keçəcək. Yəni, o tədbirini də regionlarda keçirsin. Hesab eləmirəm ki, indiki halda əvvəlki tədbirlərin keçirilməsi ilə bağlı əvvəlki illərlə müqayisədə, indiki illərdə çox geniş bir açılım var, düzdür. Problemlərimiz olmur, ancaq vaxt itkilərimiz olur, bəzən daha əlavə insanlar cəlb edirsən bu prosesə, tədbirin keçirilməsində görürsən, o yığılan kontingent də sən arzu elədiyin konkret deyil, kontingent deyil, nəzərdə tutan kontingent deyil. Mənə elə gəlir ki, bu məsələlərdə də artıq belə demək mümkünsə, tam sərbəst qeyri-hökumət təşkilatlarının. Qanun nəzarət eləməlidir. Kim prosesi, yəni qanundan kənara çıxırsa, o da öz
belə deyək də, məsuliyyətini öz cəzasına almalı. Burada tənzimlənmə sizcə hansı formada aparılsa daha effektiv olar? Məsələn, bugün qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası büdcə vəsaiti hesabına qeydlərə maliyyə yardımı ayırır və keçirilən tədbirlər, bayaq siz vurğuladığınız kimi, dolayısıyla icazəli olur. İcra hakimiyyətləri hansı mövzuda olmasına asılı olmayaraq eyni adamları dəvət edir tədbirlə və qeyri-hökumət təşkilatlarının özlərinin seçim imkanları məhduddur ki, hansısa rayonda kimlərsə tədbirlə dəvət eləsin. Belə olanda büdcə vəsaitinin həm də səmərəsiz xərclənməsi məsələsi ortaya çıxır. Əlbəttə. Məsələ necə tənzimlənməlidir? Yəni bu prosedurun hansı formada, yuxarıdan yoxsa aşağı icra hakimiyyət səviyyəsində necə tənzimləmək olar ki, bu həm də tədbirlər effektiv olsun? Mənə gəlir ki, sadəcə ümumi qaydada icra hakimiyyətlərinə, yerli icra hakimiyyətlərinə heç buna o qədər ehtiyac da duymur. Sadəcə məlumat vermək lazımdır ki, tutaq ki, filan-filan yerdə, o da sadəcə onlarda bir əminlik, arxayınlıq yaransın ki, burada qeyri-adi heç bir şey yoxdur. Bir sistem, qeyri-hökumət təşkilatı, qrant müqaviləsi üzrə, tutaq ki, nəzərdə tutulan layihədə nəzərdə tutulan tədbirlərini ya yerli partner təşkilatı ilə, daha çox hansına hesablanıbsa, o təşkilatlarla, yerli təşkilatlarla birinə özü təşkilatçılığını edir. Özü öz yəni adamlarını yığır, bilir ki, bu layihə kimlərə yönəlib, kimlər üçün nəzərdə tutulub. Siz deyən kimi hər dəfə eyni şəxslər bütün tədbirlərdə bu məsələlər. Bu sistem ümumilikdə mən hesab edirəm ki, məlumatlandırma, olsa-olsa məlumatlandırma qaydasında yerli hakimiyyət orqanının məlumatlandırmasına keçə bilər. Onsuz da tutaq ki, lap gəlib özləri də iştirak edə bilər. Onlar məlumat verər, administrasiya hansısa tədbirlər barədə nələr olub, nələr. Tam əmin arxayınlıq olan kimi. Yəni, mən burada ciddi bir şey demirəm. Əvvəllər qeyri-hökumət təşkilatları, bu belə bir prinsipə qədər, nə qədər həyata keçirirdisə, yəni oturuşmuş bir təcrübə var idi, bir presedent var idi. Bu təcrübə ilə də tədbirlərimizi keçirirdik. Ciddi problemlər də olmurdu. Həm belə deyək, hökumət üçün, həm yerli icra hakimiyyətləri üçün, həm də bizim üçün ciddi problemlər olmurdu və o layihələrin səmərəsi daha yaxşı olur. Yəni kontingent baxımından daha səmərəli olur. Mən hesab eləmirəm ki, burada dərin nələrsə düşünməlidir. Təşkilat tədbir salıb, layihə yazanda bilir nə eləməlidir və o region üzrə də kimlə işləyəcək, nə cür işləyəcək, hansı formada həyata keçirəcək, yəni bu artıq təşkilatın daha sərbəst, daha öz səmərəli bir fəaliyyət olubdur. Son olaraq, bütün bu problemlərin həlli üçün qısa bir təklifinizi almaq istəyirik. Yəni, sıralasaq, ilk öncə nədən başlamaq lazımdır? Mənimlə gəl ki, birinci, qeyri-hökumət təşkilatları ilə bağlı qanunvericilikdə başlamaq lazımdır. Yəni, hüquqi baza formalaşdırılmadan praktik, yəni bu prosesləri həyata keçirmək o qədər də mümkün olan deyil. Mənə gəlir ki, qanunun başlayıb praktikə getməlidir. Təbii ki, hər iki prosesin də fonunda, burada artıq belə deyək də, siyasi sistemdə qərar qəbul etmə prosesində yəni bu məsələlərə bir yaşıl ışıq olmalıdır. Yəni, tam sərbəstlik verilməlidir ki, bu proseslər başlasın. Təşəkkür edirəm. Sağ olun, mən sizə təşəkkür edirəm. Ümid edək ki, o yaşıq ışıq tezədə yazacaq. Təbii, biz də ümidlə yanaşırıq və səmimi şəkildə bu proseslərdə iştirak eləməyə, yəni bu məsələlərdə problemlərin həllində tam olaraq, vətəndaş cəmiyyət təmsilçiləri olaraq iştirak eləməyə hazırıq. Təşəkkür edirəm bir daha. Sağ olun, hörmətli tamaşaçılar, siz Hüquq İşığında verilişinin növbəti buraxışına baxdınız.